vicdanıyla gözlüğün. Ben onu tapım. O ifade olduysa vacib ifadədir. O Üstad Ələsgərovun işində bilirsiniz ki, hər şey oradan başlayıb. Deməli dostlar, Turan İbrahimli düzdür mü? Turan İbrahimli. Hamınız bilirsiniz ki, bu tərtər işi bunların dediyinə görə güya Turan İbrahimli adlı bizim bir balamız kesib ermənilərə satqınlıq eləyib. Gelib ermənilərə satqınlıq eləyib. Sonra onun dindirilməsi ilə güya bu böyük bir cinayət üstü açılıbdır. Mən öncə Turan İbrahimin ifadəsini təqdim edəcəm. Sonra da Tural Qocayevin. Tural Qocayevin, mayorun. Deməli, istintaq zamanı zərərçəkmiş şəxs qismində dindirilmiş İbrahim Turan, İbrahimli Turan Maarif oğlu deyə bildirmişdir ki, bir daha siz xatırladım dostlar. Deməli, aprel ayının 30-undan mayın 1-nə keçən gecə 13 nömrəli posta dayanan Turan İbrahimli gecə yoxa çıxır. Birazdan səs düşür, görürlər, yoxdur, axtarırlar. Birdən 17-ci postun qarşısından atəş səsləri eşidilir. Gedirlər, görürlər ki, Turan İbrahimli oradadır. Turan İbrahimli ora necə gedib, niyə gedib, indi özündən dinləyəcəksiniz. Və onu gətirirlər. Öncə ona göyəyə mükafat verəcək, nəmləyəcək, Allah aparırlar. Sonra onun dindirilməsini Teymur Məmmədov tapşırırlar. Ona görə ifadələrdə belə keçirir ki, bu cinayətin üstünə açan Teymur Məmmədovdur. Teymur Məmmədov Turan İbrahimini dindirəndən sonra aydın olur ki, Azərbaycan ordusu hamısı, çox hamısı diyor, böyük bir hissəsi o zonada ermənilərə seksual xidmət göstərilmişlər. Və çox maraqlıdır ki, bu geniş maçıştabda baş verən güya bu hadisə o qədər gizliyət olurmuş ki, nə bizim gecə görmələr, Şahin Gözdə, nə bilim, Qartal Gözdə, Bayquşlar, nə də ki, hikmət və onun hərbistan komandirləri heç bir görməyib. Maraqlıdır. Gəlin görək, indi Turan İbrahimli nə ifadə verib istintağa, nə baş verib o vaxt? Deməli, deyə bildirmişdir ki, o 2016-cı ilin iyul ayında müddətli həqiqi hərbi xidmətə çağırılmış və xidmətini 703 nömrəli hərbi hissədə keçmiş. 2016-cı ilin oktyabr ayından 2-3 ay müddətində 2-ci taborun 4-cü bölüyündə 13, 14 və 15 nömrəli postlara xidmətə çıxmış. Daha sonra bölüyün dayaq məntəqəsində düşürülərək 2-ci plomiyot manqasında baş tuşlayıcı vəzifəsində təyin edilmişdir. 30 aprel 2017-ci tarixdən 1 may 2017-ci tarixə keçən gecə 4-cü bölüyün arxa tərəfində təxminən 30-35 metr məsafədə yerləşən 4-cü mövqədə döyüş növbəsində olarkən, diqqətlə fikir verin, sağında olan əskər Alışqan istədiyindən o mövqeyindən çıxaraq Alışqanı əskərə vermiş, daha sonra öz mövqeyinə qayıtmışdır. Döyüş mövqeyində olarkən mövqeyinin çölündən daş səs eşitmiş, nə olmasını dəqiqləşdirmək üçün çölə çıxmış, həmin vaxt silahlı vəziyyətdə olmuş, ətrafda qeyri-adi hərəkətlik görməmişdir. Çöldə təxminən 1-2 dəqiqə qalmış, sakitçilik olduğuna görə mövqeyinə qayıdarkən mövqeyinin qarşısında boynunun arxa nahiyyəsindən küt bir alətlə zərbə dəymiş, zərbənin təsirindən uçunu itirmiş, aylanda səngərin içərisində sağ boyun üstə ayaqlarının qatlanmış formada olmasını görmüş, silahı ondan təxminən 10-15 metr aralı məsafədə olmuşdur. Qorxduğu üçün və nəsə olsa özünü müdafiə etmək məqsədi ilə silahına yaxınlaşaraq götürmüş, hara olmasın başa düşməsə də ətrafda işıq dirəyini görəndə təxmin etmişdir ki,
əvvəllər istifadə edilsə də, sonrakı vaxtlarda istifadə edilməyən və komandir heyətinin də minalı ərazi olması səbəbindən təhlükəli hesab etdiyi 17 nömrəli bağlı döyüş postunda olmasını başa düşmüşdür. Anladınız da siz? İşte daş səs gəlir, bu postundan çıxır, gedir baxır ora bura, görür heç nə yoxdur. Qaydanda bunun boynunda altları vururlar, bir vaxt ailəlik ki, başqa yerdədir. Geri qayıtmaq üçün yolu bilməməsi və minaya düşəcəyindən qorxduğu üçün silahından havaya atəş açmış, özü çox açıba. Həmin vaxt birinci daraqda güllələrin iz buraxan olmasını görmüş, təxminən havaya 90 ədəd güllə atmışdır. Atəş səslərindən sonra başqa atəş səsləri eşitsə də, təxminən 20-25 dəqiqə sonra 2-3 nəfər şəxsin ona doğru gəlməsini görmüşdür. Əsən vətənlər, bu əsgərin 90 dənə atəş açıb açmadığını yəqin bilirsiniz də, yaran da doğruldu. Çox asadı subut eləmək. Yəni, bunu mu dediyi tamamilə doğrudur. Ki, 90 nəfər atəş açıb. Özü də o işıq səsdən patronlarla, güllələrlə atəş açıb. Bunu diqqətdə saxlayın xahiş edirəm. Niyə deyirəm? Çünki birazdan görəcəksiniz ki, məsələn, erməni işləyən adam niyə bu hərəkətlər eləsin? Sual çıxır da bu sualı bir insan ağlı məntiqidən cavab verməlidir axı. Mən erməni işləyirəmsə, getdim erməniyə, işimin üstə asılmasın deyə qayıtmalıyım yerimə. Ki, gecət bilməsin, düzdürmü? Mən amma gedirəm 17-ci posta, oradan da göyə atəş atıram, görsənən o iz bıraxan güllələrlə. Belə işləyirlər erməniyə. Deməli, 90 ədə güllə atmışdır. Atəş səslərindən sonra başqa atəş səsləri eşitsə də, təxminən 20-25 dəqiqə sonra 2-3 nəfər şəxsin ona doğru gəlməsini görmüşdür. Həmin şəxslər onun adını çəkdiyindən öz hərbi qulluqçuları olmasını bilmiş və bir hərbi qulluqçunu bölüyün maxesi Elvin Məmmətliyə bənzətmiş, sonuncu sakit ol, qorxma, silahı at, qışqırma, bizi sakit ol, məzmunlu sözlər demiş. Bundan sonra silahı yer atmış, ayağa duraraq əllərini boyunun arxasına qoymuş, Elvin Məmmətli onun qolundan tutmuş, digər əskərlər onun silahını götürərək gəldikləri istiqamətdə geri qayıtmışlar. Elvin onu saxlayan kimi, Turan nə olub, nə olub, burada nə gəzirsən məzmunlu suallar vermiş, həyəcanlı olduğundan kəşfiyyat, kəşfiyyat məzmunlu cavablar vermiş, cavabı verərkən düşünmüşdür ki, həqiqətən ermənilər bölüyə və onların olduğu posta baskın edərək onu qaçırıblar. Cavabından sonra Elvin Məmmətli havaya 5-6 güllə atmış, daha sonra valla hərəkət etmişlər. Hərəkətdə olan vaxt bölüyün komandir müavini Anar Sadıqov və 2-3 nəfər əskərlə rastlaşmış, sonuncu təhvil verilmiş, sonuncu onunla soruq sual etmiş, cavab vermək istəyəndə UAZ markalı bir maşın valla gəlib onlara çatmış, valla gəlib onlara çatmış, maşından taburun komandir müavini Rövşən Qəribov onu təhvil alaraq tabura gətirmiş, tabur komandiri Daşqın Süleymanov onu qəbul etmiş, 17 nümrəli posta hansı səbəbdən getməsi soruşmuş. Hadisənin komandirə danışdıqdan sonra onu birqada komandirinin yanına aparmışlar. Yoldurlarkən Rövşən Qəribovdan tarixi və saati soruşmuş və həmin vaxt ona bir saat yarım posta huşsuz vəziyyətdə qalması məlum olmuşdur. Səhər açılanda birqada komandiri Teymur Məmmədov onu qəbul etmiş. Olanlar barədə onunla soruq-sual etmiş, hadisə barədə məruz etmişdir. Daha sonra komandirin qapısı arxa, dostlar, diqqətən qulaq alsın, siz münsiflər heyətin özləri kimi, hakimlər kimi beyninizdə o vəziyyəti canlandırın, xahiş edirəm. Siz postasız, siz erməni işləyirsiniz və bu situasiyada bu baş verən hadisələrə erməni işləmə əlamətidir yoxsa yox? Erməni belə mi işləyirlər? Və yaxud da bu nə baş verir görəsən? Xahiş edin, çalışın ki, hər biriniz buna bir cavab tapa biləsiniz beyninizdə ağlabatan məntiqi cavab.
İzah. Daha sonra de komandirin qapısı qarşısında 5-10 dəqiqə gözləmiş. Həmin vaxt briqadanın kəşfiyyat rəisi kimi tanıdığı mayor rütbəli şəxs, kəşfiyyat bölüyünün komandiri, kəşfiyyat bölüyündən 2 nəfər maxisi ona yaxınlaşmış. Kəşfiyyat rəisi digərlərinə göstəriş verərək onu bölüyünə aparmasını və xidmətini davam etdirməsini bildirərək bunun briqada komandiri Teymur Məmmədovun göstərişi olmasını demişdir. Maşında oturan kimi kəşfiyyat bölüyü komandiri maxilərə onun gözlərini bağlamağı tapşırmış. Hansı səbəbdən gözünün bağlanmasını soruşduqda 4-cü bölüyün dayaq məntəqəsinə kəsi ayrıca məxfi bir yolla gedəcəkləri üçün gözünün bağlanmasını demişdir. Güya ki, yolu tanımasınlar, bu məxfi yoldur. 1 may 2017-ci tarixində təxminən günorta 200 radələrində hansısa binaya gətirilib salınmış. Bir neçə dəqiqədən sonra otağa 2-3 nəfər daxil olaraq düşmənlə nə əlaqən var? Düşmənlə necə görüşürdünüz? Düşmən səni necə zorlayıb? Diqqətə fikir verin, dostlar. O, mən erməni işləyirəm. Getmişəm, belə gəlib tutublar məni. Suala baxın, erməni səni necə zorlayıb? Başa düşmədim. Bu nə sualdır belə? Sual verən adam nə bilir ki, mən erməni zorlayıb? Anlamadım. Erməniyə işləmək. Sən erməniyə işləməyindən şübhələndiyim adama mən yəqin siz də dostlar sual verəsiniz ki, hansı məlumat apardın, verdin? Hə? Nə satqınlıq elədin? Nəyi nədir? Nə bilim? Zorladım, şüçmədim. Erməni sən necə zorlayıb, bu nə deməkdir? Bunun xəyanətə nə dəxli var? Bunun erməni işləməyə nə dəxli var? Sualın özünə bir qəribəlik yoxmu sizə? Bəlkə mən yanlış fikirləşdim, dostlar. Vətən deyək ki, Rusiyada bir agenti tuturlar, Amerika işləyir. Onun da sual verir. Deyilir ki, sən Bidenə necə sizə xüsusilə xidmət göstərmirsən? Hə? İləməli. Misal üçün, sənə eləmir ki, mən şübhələndim ki, sən vətən xainisən. Sənə mən sual verəyim ki, sən Putinə seksual, necə sən zorluyor Putin? İləməli. Belə sual verirsən, İləməli. Sən nə başa düşərsən məndən ki, bunu sual mənə verirsən. Əsəl vətənlər. Bu şeylər o qədər həyatsızcasına həyata keçirilibdir ki, mən istəyirəm sən millət olaraq, biləsən, əvvəlcə inanılın, gəlmə bilərsən yasına, üzr istəyirəm, yas deyirəm məhkəməsinə, azəfid maddi yardımı göstərməyə bilərsən, amma mütləq sənə lob soxulanda, ya özündən, ya balana, ya uşağına, ya arvadın, qızın gözünə zorlananda, yadda o düşədəcə, bunu qurban demişdi azəfidim də, mən vaxtında qanmadım, eşitmədim, dərk eləmədim. Başıma gəlir. Mən istəyirəm, sən bir millət olaraq başa düşəsənə ki, bu nə ölkədə ağır və sənin vəzifən nədir? Sən neyin əmərəsən ki, belə davam eləməsin? Deyir, düşmənlə nə əlaqən var? Düşmənlə necə görüşürdünüz? Düşmən səni necə zorlayıb? Səndən başqa düşmənə kim işləyir? Necə kontakt qurursuz? Danış, etiraf elə. Şərəfsiz alçaq, danış, ad ver. Gələn kimi bunu başlayıb deməyə. Bu da nə bildirlər görəsən ki, bu adam erməni işləyib. Nədən biliblər bunu? Cavab olaraq, düşmənlə heç bir əlaqəsinin olmamasını və məlumatsız olmasını demiş, sinəsindən təpik zərbəsi dəydikdən sonra yerə yıxılmış, ağzına əski parçası qoyularaq, üzərindən su tökülmüş və boğulmağa başlamış. Proses 5-10 dəqiqə davam etmişdir. Mən əzizən vətənlər, istəyirəm bu məsələ, burada yenə də siz diqqətinizi bəzi şeylərə cəlb eləmi, o hadisəni beyninizə canlandırın xaşı ilə. Siz lav komandirsiniz, Teymur Məmmədov Allah uzaq arasın sizsiz. Mən də oturan İbrahimliyəm. Məni gətirib də sənin yanıma ki, baba adamı posta buradan yuxa çıxıb, bir tapışıq 2 saatdən sonra filan posta. Göyə ateş açırdı, gətirmişik. Sən də Teymur Məmmədovsan. Bu sualları mənə sən verə bilərsənmi? Erməni sən necə zorlayıb? Kimlə işləyirsiniz erməniyə? Necə işləyirsiniz? Bu suallar ki var dostlar. Düşmən sən necə zorlayıb? Səndən başqa düşmənə kim işləyir? Suala baxın və ad ver. Bu sualı vermək üçün
Sən Teymur Məmmədovsan. Sənin hansı əsasların olmalıdır ki, mənə bu sualları verəsən? O bu o vəziyyətdə. Deyə bildiyim sualımı. İzah edə bildim mi? Sən Teymur Məmmədovsan, komandirsən. Mən de o əskərəm, həmin əskərəm. Sənin əlində hansı əsaslı faktlar olmalıdır ki, sən mənə o sual verəsən ki, səni erməni necə zorlayıb? Səndən başqa daha kimlə işləyir erməniyə? Və ad ver. Ne demekti bu? Siz ne başa düştünüz? Suallar neden yaranabilir? Fikirləşin. Danış, etiraf elə, şərəfsiz alçaq, danış, ad ver. Məzmunlu suallar vermiş, cavab olaraq düşmənin heç bir ləqəsi olmamasını və məlumatı olmasını demiş, yıxıb yeri ağzına su doldurmuşlar. Boğulmağa başlamış, proses 5-10 dəqiqə davam etmişdir. Bu müddət ərzində etiraf elə, danış, alçaq, danış, ermənilərə necə işləyirsən, bağlı posta nə gəzirdin, döyüş postundan niyə itmişdin, niyə icazəsiz tərk etmişdin, havaya niyə ateş açırdın? Məzmunlu suallar vermiş, cavab olaraq həmin vaxt huşunun özündə olmamasını, özünə gələndə səngərin içində olmasını, və qorxduğu və yerini hərbi qulluqçulara bildirmək üçün havaya atəş açmasını bildirmiş. Baxın görür bu uşağın cavabında necə bir məntiqsizlik var mı? Ancaq onun dediklərinə məhəl qoyulmadan ad çəkməsi deyilməklə uzanıqlı vəziyyətdə bədəninin müxtəlif nahiyələrinə yumruq, təpik zərbələri vurulmuş. Dostlar, o Teymur Məmmədov deyir da, mən dindirdim, özü hər şeyi etiraf edədi. Özü bu beləncə, onu belə qoyulur boynuna. Təpik zərbələri vurulmuş. Zərbələrdən sonra bədəni kəsildiyindən, deyədim fikir verin ifadələrə, bədəni kəsildiyindən döyüldüyü alətin bel olmasını bilmişdir. Beli götürüb belinə döyürlər. Dostlar, mən yenə Valide xanımın özür istəyirəm. Valide xanımın oğlu Elçin Quliyevi belinə, şəxsən Teymur Məmmədov özü belinə, besapı ne yox ha, belinə başına vurub dağıdıb öldürüb vəhşilərsini. Siz təsəvvür edin, məsələn, bir insan əlinə bel alır, bir Azərbaycanlını vurub başın beynini dağıdır. Niyə? Niyə? Əvvəla bir normal adam, düşmən deyil, ermənin de. Mən şəxsən belə edə bilmərəm. Əsir düşən ermənini mən dünyasında elə incitmərəm. Götürəm beli başını dağıdım öldürəm. Beyni tükəm işe. Yox, qətiyyən. Döyüş başqa şeydir sənə hücum eləyəndə. Neyse elə. Bir de bak ki, adam əsir düşür. Mənim dinim deyir ki, İslam dini, Allah deyir ki, əsirlərlə xoş rəftar eləyin. Əsirlərlə xoş rəftar eləyin. Və müharibə qurtarandan sonra onları təhlükəsiz bir yerə qədər ötürün. Ay kişi. Bu Allah deyir bunu bizə. Burada bir hikmət var, ona görə deyir bunu Allah. Bunun bir hikməti var. Burada ise belə rahatına vəhşəsə döyür. İkinci de döyülən, öldürülən adam nə etməliydi ki sende belə bir qəzəb kin yaransın, sən onu bu belə vəhşi sudan öldürəsən, döyəsən. Belədən burası başı dağıla. O neynəməlidir sizce? Neynəməlidir ki o, sən bunu eləyəsən, sende belə bir deyiz, qəzəb yaransın. Əlində isə vətənlər ciddi bir fakt olmayan adam hiçbir vakit bile gazaplanabilmez. Ya sen gel bu arvadından tutma alsan bir adamı. Özü istemamınızdan. Ha? Gel bu arvadından tutsan da asablaşıp ha. Özü itirmesi edebilirsen orada. Kabul ederim ki kişi sende gayretin baş kaldırıp görüp sen arvadı zorluyorlar. Ya arvadına koşup falan kesten ahlaksızlık edilir. Gelip özü itirip eylemişsen. İki. Gəlsən görürsən ki, adam erməniyə iş verir. İnformasiya verir, xəritəni apardı verir erməniyə. Ya silahı verir erməniyə, sən görürsən bunu. O məqamda ola bilər ki, ola bilər yox, mən də səndə gözümüz itirib, o məqamda nə istə elə bilərsən o vətən xaininə qarşı, sən silahı niyə verirsən düşmənə? Və yaxud da şəxsən özün görməsən də, sənə elə subutla, mesela video görüntülər təqdim edirlər ki, budur bax, sənin arvadın budur, qızın budur. Ha?
Sizdə əskərim budur. Niyə bu arvadın qızını əskər deyirəm? Sizə çatsın ki, bu necə hadisə baş verməlidir ki, insan belə vəhşiliyə bilsin. Ya da videonu göstərdilər ki, budur, bax, sənin əskərin Turan İbrahimli budur. Bu deyir, mən gedir, gəlir, görüşür. O gecə görmək cihazı da çəkmamışsın. Ha, onda ola bilsin ki, sən deyirsən, ay, sən məni satırsan, sən vətəni satırsan, torbanı satırsan, ola bilər, əsəbləşib, hətta affik halına düşüb, ətini yedə bilərsən. Amma indiki halda dostlar, baxın, uşaq deyir ki, məni vurdurma, boynumdan dəydi, yıxıldım, mən getdim, ayıldım, belə oldu və göyə də atış açdım ki, mənim yerimi bilsinlər. Gəldim, getdim. Burada nə var ortalıqda, nə sübut var ki, bu adam özün belə vəhşi həyatına aparır. Beli götürür əlinə, deyir mən bədənim kəsildiyindən döyüldüyü alətin bel olmasını bilmişdir. Həmin zərbələrin təsirindən bədənində sağ ayağının baldır nahiyyəsinin qatlanacaq hissəsində iz də qalmışdır. Hələ də iz var. Burada MR Rally qardaş yazdı ki, qurban mən bütün millət sizə baxır güya. Başa düşürlər. Bu millətə yaxşı da cadu ediblər. Bunlar ancaq yatmağa bilirlər. Rasim Muradov yazır ki, bəlkə belə olub elə doğrudan da hey, Teymur Məmmədova deyiblər ki, əskər onun arvadının qızını zorluyor. Nə ola bilər? Bəli, bəli. Təbii bu. Başqa cür nə düşünməli vətəndaş? Deməli, məhkəmə prosesləri zamanı öyrənmişdir ki, Turan İbrahimli, o 703 nömrəli hərbi hissənin Şıxar qəsəbəsində olan köhnə qərargahın binasında işgəncəyə məruz qalmış, baxına, uşağı görür nə günə sahiblarsa, bu sonradan başqalarından öyrənir, belki buna işgəncə veriblər. Gözləri bağlı olmaz səbəbindən onu döyən, sonra sual edən şəxslərin kim olmasını bilməmiş, daha sonra gözləri bağlı şəkildə ikinci mərtəbəyə qaldırılmış, baxın, orada hamının gözləri bağlıdır. Amma nədənsə güya bu Salih Qafurovun gözü açıq, əl açıq, ayaq açıq, gedib dəmir qırıb, öz atıb orada. Gözləri açıldıqda ətrafında iki nəfər quru qoşunlarının əvvəlki səhra geyimində maskalı şəxslər görmüş. Onlar onu bir otağa aparmış. Həmin otaqda tı şəkilli stolun başında general rütbəli bir şəxsin oturmasını, qarşısındakı stolun arxasında bir nəfər polkovnik rütbəli şəxs və onunla üzbəz hərbistə komandiri Teymur Məmmədovun əyləşməsini görmüşdür. Maskalı şəxslərdən biri generala müraciət edərək, cənab general, əskər Turan İbrahimli budur, gətirmişik. Bu bizimlə düz dolanmır, dediklərimizi inkar edir, yalan danışır. Ancaq bizim öz kəşfiyyatçılarımız hələ 4-cü bölüyün şəxsi heyətinin ermənilərlə əlaqədə olmasına dair məlumatlar vermişlər. Buyurun, qoyun otağa mən məlumatları. Harada da məlumatları? Əvvə 2-5 ili niyə qoymamış otağa? Məzmunun sözləri demiş, general rütbəli şəxs kimlərdir həmin şəxslər? Məzmunlu sual vermiş. Maskalı şəxs isə məruz edərək, baxın, görün kim ad verir ha? Maskalı şəxs məruz edərək, həmin şəxslər Turan İbrahimli, Əlizamin Quliyev, Mehman Hüseynov, Elxan Ağazadədir deyə cavab vermişdir. Adları kim deyə dostlar? General maskaladan. Bundan sonra general rütbəli şəxs 5-10 dəqiqə içərisində həmin şəxslərin hamısını ora gətirməsi barədə maskalı şəxsə tapşırıq vermiş. İçəridə olan söhbət zamanı stolun başında əyləşən şəxsə Hikmət müəllim deyə müraciət edildiyindən həmin şəxsin korpus komandiri Hikmət Həsənov olmasını bilmiş. Sonuncu telefonla danışarkən, necə olursa olsun, mən bilmirəm. Mehman Hüseynovu bura gətirdirin. Yoxsa mən öz adamlarımı göndərəcəyəm məzmunlu sözlər demiş. Təxminən 40-45 dəqiqə ayaq üstə otağın küncündə gözlədikdən sonra bölüyün tip təminatçısı Əlizamin Quliyev otağa gətirilmiş. Sonuncuya əskərləri niyə ermənilərə verməz soruşulmuş. Cavab olaraq şər böhtən olmasın demiş. 5 dəqiqə sonra Mehman Hüseynov. Ondan sonra da 5 dəqiqə sonra isə Elxan Ağazadə otağa gəlmişdir. Bu yerdə əslən vətənlər, mən sizə bir şey xatırladım ki, bizdə olan məlumata görə Mehman Hüseynov özü də əvvəlcədən
Hikmət Həsənovgilin hazırladığı bir onun iştirakçısı olub. Meyman Hüseynov. İndi onun bacısı bizim efirdə danışıb. Bacısı nə xəbəri yoxdur bu şeylərdən. Anasında xəbəri yoxdur. Amma Meyman Hüseynovun belə vəhşicəsində öldürülməsinin səbəbini bir çox araşdırdıq ki, Meyman Hüseynov niyə öldürülsün axı? Burada görürsünüz da, Turan İbrahimin çatı çağda oturdular. Bir maskalı adam başlayır adlar çəkməyə. Turan yox, maskalı adam adlar çəkir. Olayı gətirilə olan arasında Meyman Hüseynov da var. Bizdə olan məlumata görə ilk dəfə Meyman Hüseynov öldürüləndə bəzi belə bir məlumatlar yayıldı ki, Meyman Hüseynov nələrisə bildiyinə görə öldürüldü. Onu öldürdülər ki, onun bildiyi yayılmasın. Mən çox maraqlandım bəzi yoldaşlarla ki, nə bilə bilərdi, nə bilirdi ki? Dedilər ki, Meyman bunlarla bir komandada olubdu. Bunlarla bir yerdə oynayıbdı, hansısa vəzifəni icra edibdi. Amma bir mərhələdə Meyman özü də bilmədən bunlar Meymanı da real olaraq başlayıblar artıq xain kimi qələmə verməyə. Deməli, Meyman adlar çəkir, adlar deyir, sonra Meymanı elə günə salırlar ki, ölümcül vəziyyətə gətirirlər deməli. Əskərlər onun qabağına deyirlər, bu da belə elə-elə, hə, vəstələm, qolca getdi. Sonradan bunların, bax, indiki kimi gözün yenə yalanlar çıxır ortalığa. Bax, bu yalanlar çıxmasın deyə, güya hər şey Meyman demiş, o da ölüb də neyiniyək. Baxın, mənbə Meyman göstədirlər. Ona görə Meyman öldürürlər vəşizəsində. Meyman sağ qalsaydı bugün, o da eyni qaydada bu şeyləri, bilirsiniz ki, açıb darışa dedi ki, məni kim dedi, kim apadı, kim gətirdi. Aradan şahidləri götürüblər. Deməli, dostlar, bundan sonra dedi, Hikmət Həsənovun otaqdan çıxarılması barədə göstəriş vermiş. Meyman, İlxan və Ərzəmin otaqda qalmışdır. Maskara şəxslər otaqdan çöldə olarkən ona siqaret çəkməyə təklif etmiş, siqaretə fikir verin. O siqaret alaraq çəkmiş, tüstünün təsirindən başı gicəllənmiş, gözləri acışmış. Həmin vaxt Hikmət Həsənovun qışqırıq səslərini eşitmiş, daha sonra otağa salınmış və sonuncu ona Meyman yeri işarə edərək, səni ermənilərə bunlar verib ya yox, düzünü danış. Məzmunlu suallar vermiş və siqaretin təsirindən özündə olmadığı üçün qeyri-iradi olaraq, bəli, cənab general, bunlar məni verib erməniyə zorlaqdırıb məzmunlu cavablar vermişdir. Cavabından sonra otaqdan çıxarılmış və digərlər içərdə qalmışdır. O, başqa otaqda olanda digər otaqlardan danış şərəfsiz zalçaq, səni erməniyə kim verib, erməniyə necə işləyirsən, səni necə zorlayıblar məzmunlu suallar eşitmiş, qışqırıq səslərindən həmin şəxslərin onunla bir bölükdə xidmət edən şəxslər olmasını başa düşmüşdür. Otaqda əlləri və gözləri açıq vəziyyətdə ayaq üstə saxlandığı vaxt 15 dəqiqədən bir onunla eyni bölükdə xidmət edən gizir, maxi, əsri və zabitlərdən hansısa onun olduğu otağa gətirilərək ona təqdim edilməklə bu erməniyə işləyib ya yox məzmunlu suallar verilmişdir. O, qorxduğu üçün özündən asılı olmayaraq hə, hə deyə təsdiqləyici cavablar vermiş. Qeyri-rəsmi üzləşdirildiyi şəxsləri xatırlamasa da, onların əksəriyyəti onun xidmət etdiyi bölüyün hərbi qulluqçuları olmuşdular. Əziz vətəndaşlar. Siz də fikirləşirsiniz, bu metodla bütün Azərbaycan xalqını erməniyə seksual xidmət göstərməkdə iddiam eləmək olar, yoxsa yox? Bu metodla. Bir dənə zəif iradəli adam tapırsan, qorxaq adam tapırsan, ya psixik xəstə tapırsan, oturdursan, bir-bir 10 milyon Azərbaycan xalqının arvadlı qızı kişini gətirirsən, soruşursan ki, bu işləyə verməni, o deyib, bəli. Bu işləyə verməni, bəli, səni də, sizi də gətirirlər, deyirlər, bu işləyib, o da deyə, hə. Bu metoduna sizcə istintaq, təhqiqat aparmaq olarmı? Bu, subut növüdür mü? Belə mi getməlidir iş? Dövlət belə mi olmalıdır? Və bu qaydada sizcə bütün bir xalq, 10 milyonu Azərbaycan xalqı
erməni seksual xidmət göstərməti ittiham edilə bilməzmi? Burada Məcid bəy deyəsən, Məcid Qasımovdur bu. Məcid salamlayıram. Məcid yazır ki, bəli, bəli Qurban bəy, Mehman Hikmətin erməninin əlaqəsini bilirdi. Mən linki atmışam Rəvana xanıma, Validə xanıma. Məcid açsın sənə linki, qoşul bildikləri deyə buyurur bu arada bala. Fikir verin dostlar. Deyir də qorxduğu üçün özünün asılı olmayan xəhə deyə təsdiqləyici cavablar vermiş ki, rəsmi üzləşdirildiyi şəxslərin xatırlamasa da onların əksəriyyəti onun xidmət etdiyi bölüyün hərbi qulluqçuları olmuşdur. Üzləşmə zamanı maskalı şəxslər hər şeyi özləri demiş, fikir verin. Ondan sadəcə təsdiq etməyə tələb edilmişdir. Bu proses 3-4 gün davam etmiş, yazıb oxumağı bilmədiyi üçün məzmununu bilmədiyi sənətlərə imza etmişdir. Adamın savadı yoxdur, əzəmədənlər. Belə halda cinayət prosesi mədəzələr tələb edir ki, mütləq oxumaq savadı, yazmaq savadı olmayan adama vəkil, müdafiəçi təyin olunması məcburidir. Məcburidir. Xanlara isə istindaq lazım deyil. Azərbaycan xalqını Erməniyə seksual xidmətdə göstərməkdə ittiham edib onu biabır eləməkdir. Bunu aşağılab alçatmaqdır, intiqam almaqdır. PKK-nın intiqamını, APO-nun intiqamını almaqdır. Köhnə qərargahda bir neçə gün saxlandıqdan sonra 4 may 2017-ci tarixdə Bərdə Hafif Vaxtına gətirilmiş və 4 gün orada qaldıqdan sonra 7 may 2017-ci tarixdə barəsində məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilmişdir. Xatırladığı qədər köhnə qərargahda saxlandığı vaxt həkim onun arxa keçidə şinayəsini müayinə etmiş və təmiz olmasını bildirmiş. Diqqətən fikir verin. Onunla bərabər digər 3 nəfər əsgər yoldaşı da müayinə edilmiş və onların da arxa keçidəyində hər hansı problem olması müəyyən edilməmişdir an 7-sində. Amma sonra görür nələr baş verəcək. Daha sonra maskalı şəxslərin yanında olan mülki geyimli şəxs bunların barəsində həkim rəyi yoxdur, yalandan niyə gətirilmələrin demiş. Maskalı şəxslər isə heç bir problem yoxdur. Biz elə edəcək ki, həkim onlara rəy verəcək demiş. Bundan sonra onun arxa keçəcək nahiyyəsinə zorla dubinkaya bənzən nə isə yer edilmiş, arxa keçəcək nahiyyəsindən qan axmasını hiss etmişdir. Hər birinizin övladına qarşı baş verə biləcək bir cinayət hadisəsidir bu. Azərbaycan xalqının arxasına yerdirlər bu dubinkanı. Başa düşün siz. İlham Əliyevin özünün şəxsən arxasına yerdirlər bu dubinkanı. Onun sadə hissiyatı ölüb deyə alınamır, qanmır, belə düşünür. İlham Əliyev də ləyəqət itib deyə onun əskərinə qarşı bu hərəkəti elətdirən generalla hələ də bir lotkuda üzür. İnşallah bir yerdə batarlar. Deyir, arxa nahiyyəsindən qan axmasını hiss etmişdir. Bundan sonra həkimin yanına aparılmış və sonradan bilmişdir ki, rəydə onun dəfələrlə arxa keçidəş nahiyyəsindən cinsi əlaqədə olması qeyd edilmişdir. Dostlar, bu qaydada ifadəni bilirsə, yüzlərlə zərəsəymiş verir. Təzərəsəymiş yox. Mən sizə bir həkimin ifadəsini oxuyacaq. Dəhşətə gələcəksiniz, həkim öz ifadə verib. Köhnə qərargah binasında ondan başqa digər əsgər yoldaşlarının və işgəncə görənlərin arxa keçəcəyinə də yad cisimlər yer edilmişdir. Bizdə yad o yerdə Anar Allahvedi danışırdı ki, soxmuşlar hamıya bulta, nə bilim, butulka, balta sapı, bel, deyirək özünü çıxardın. Yadca yadır o ifadə. O günləri bizim eşitə təqdim eləmişdi. İşgəncə verən şəxslər maskalı olsa da, sonradan adını məhkəmə prosesləri zamanı öyrəndiyi Cabir Qəhrəmanov adlı 057 nömrəli hərbistlərin gizirini tanımış, sonuncu üzü açıq vəziyyətdə ona işgəncə verməsə də digər xatırlamadıq əskərlərə şillə, təpik, elektrik zərəyanı, şlang, turba ilə işgəncə verərək onlardan düşmənlə əlaqəsini etiraf etmək, tələb etməsini görmüşdür. Belə deyəsən, o səngərdə boyuna vuran da bu Cabirdir.
aparıb uşaqları zorlayırmışlar. Onu Hikmət Həsənova təqdim edərək, cənab general, əsgər Turan İbrahimli budur, gətirmişik, bu bizimlə düz dolanmır, dediklərimizi inkar edir, yalan danışır. Amma bizim öz kəşfiyyatçılarımız bizdə 4-cü bölüğün şəxsi heyətin ermənilərlə əlaqədə olduğunu dair məlumatlar vermişlər. Erməniyə işləyənlər Turan İbrahimli, Əzəmin Quliyev, Mehman Hüseynov, Elxan Ağazadədir məzmunlu sözləri deyən şəxs məhz gizir Cabir Qəhrəmanov olmuşdur. O tanıyıb səsindən. İbtidai və məhkəmə istintağı dövründə qorxduğu və əvvəlki ifadələrini təsdiq etməyəcəyi bu halda daha uzun müddətə azadlıqdan məhrum ediləcəyi bildirildiyi üçün fikirin ifadələrini təsdiq etmiş. Buna görə yekunda ona 9 il müddətə azadlıqdan məhrum etmə cəzası, etiraf etməyən şəxslərə isə 15-20 il müddətə azadlıqdan məhrum etmə cəzası verilmiş. Deyir, məni çağırdılar ki, əgər dediyini gedib məhkəmədə də təsdiq eləməsən, sənə uzun iş verəcəyik. Əgər təsdiq eləsən, sənə az iş verəcəyik. Dostlar, növbəti zərəçəymiş Xankisadı Tələb Həbboğludur. Belə yüzlərlə bilirsiniz ki, zərəçəymiş var. Ancaq mən sizi bu günləri istəyirəm başqa bir ifadə ilə tanış edəyəm.